Salam, hər vaxtınız xeyir. Bu gün Masazır qəsəbəsində 4 sota yaxın torpağın içində sizə belə bir ev çəkib göstərirəm. Bu evimizin həyətidir. Oradan bura kimi hardasa bir 15 metr var. Rahat 3-4 maşın girər. Bu da evimizin çöl görünüşüdür. 4 sota yaxın təxminən 3-4 sot arası belə torpağın içində yerləşir. Evimizin sol tərəfindən də keçid var, buradan da var. Baxın belə keçim göstərim sizi. Özü üçün şəxsi tikili evidir. Bax bu evimizin yan tərəfidir belə. Arxada əkin yeri də var, yəni nə isə əkmək üçün. Qiyməti də ki çox sərfəli bir qiymətədir. Bax bu evimizin əl damıdır burada arxada qoyulub. Hin kimi də istifadə eləmək olar. Bax buradan da keçdik bu tərəfə. Burada da yenə var belə əl damları. Bax burada da indi balqabaq zad əkiblər, eləyiblər artıq. Məhsul da yığıblar. Heyva ağacı da var burada. Nar ağacı bax belə. İndi evin o tərəfindən fırlanıb keçəcəm. Narımızın üstündə nar da var hələ. Qiyməti çox sərfəlidir. Ötübəyə ona görə dərmədim. Burada bax burada da yenə də yan tərəfində 2 metr, 3 metr bax belə məsafəsi var. Evi dövrə vura bilirik rahatçılığına. Bax biz bayaq oradan keçdik. Bu da evimizin yenə həyət hissəsi göstərdim sizə. Hə, baxın belə buradan yenə bayaqki yerə gəldik. Evimizin qiyməti 59.000 manatdır. Doğrudan da sərfəli bir qiymətdir. Bax buradan da bağlamaq olar. O seyf qapını kölə 2 metr içəridən qoyublar. Daxil oluruq evimizin çandarına. Bax buradan burada bura hamamıdır. İndi daxil olaq içəri. Bax bu evimizin koridor hissəsidir belə. Evimiz hündürdür. Koridor bir də ev təmirlidir. Bir dənə koridorda döşəməyə laminat vurulsa lap yaxşı olar. Baxın girəndə 1, 2, sağda mətbəxdir. İndi göstərəcəm. Geniş işıqlı, bax təxminən 20 kvadratdan çox olar hələ. Bax belə bir zalımız. Bax bu evimizin qonaq otağıdır. 2 dənə pəncərəsi var, həyətinə baxır. Bax belə. Görürsünüz. Buradan arxada bir dənə də bax bir dənə də belə göstərim sizə baxın. Buradan arxada yerləşir bizim bu da təxminən 5-in 3 yarıma. Bax belə bir yataq otağımız var burada. Onun da pəncərəsi öz həyətinə baxır. İndi bax buradan keçək belə. Bax burada da bura mətbəxdir göstərəcəm. Burada da bir yataq otağımız var. Baxın görürsüz. Bu da bir yataq otağıdır. Burada da yerləşir mətbəximiz. Bu da bizim mətbəximizdir. Mətbəx də yetərincə yaxşıdır. Təxminən 3-ün 4-ə kimi bax belə təxminən 10-12 kvadrat mətbəximiz. Telefon nömrələrimiz 055 843 61 43-dür. Buyurub əlaqə saxlaya bilərsiniz. Qiyməti 59.000 manat, çox təcili satılır. Şəxsi tikili evdir. Sağ olun.